Diyetoloq Aleksandra Karayzi qan şəkərinin artmasına və qarın yağlanmasına səbəb olan içkini açıqlayıb. Bu barədə News24az Lentaza istinadən xəbər verir. Diyetoloqun sözlərinə görə qan şəkəri balansı sağlamlıqda mühüm rol oynayır. Enerjiyə, əhval-ruhiyyəyə və çəkiyə təsir edir. Çox vaxt sağlam içki kimi görünən smoothie bu tarazlığı poza bilər. Tərkibində şəkər və tez-tez yüksək fruktoza qarğıdalı siropu olan bir çox smoothie qan şəkərinin səviyyəsinin artmasına və həddindən artıq kalori qəbuluna səbəb olur. Bu qidalar qarışdırılması və əzilməsi prosesi onların lifini parçalayır, bu da şəkərin dolmasını yavaşlatmaq qabiliyyətini azaldır. Buna görə də smoothie-də yüksək şəkər və aşağı lifin birləşməsi qan şəkəri səviyyəsində dalğalanmalara və qarın yağının tədricən yığılmasına kömək edə bilər.